minnettarım bildirim. Hamıya hoş geldin derim. Çok hoş geldin. Sefa getir. Çoxları da çok uzak yoldan gelirler. Ancak bu günleri Azerbaycan her birimizin vətənidir. Ancak Beyvasular evimizdir. Ona göre yığılmışım ben. Bu torpaqda büyük meşəliklər yoxdur. Bu torpaqda büyük dağlar yoxdur. Ancak bu torpaqda dağlar olsun, dağ kadar zorludur. Yuxarı olurlar. Kahraman olurlar. Allah var başında. Onu Şoran torpağında yuxu nəmələrlər. Şah söyləmələrlər. Bir de nerede olurlar? Yuxu ağaclarımız da var. Söhbət ondan getirdik. Yani bu torpaq, mən tam məsuliyyətimdən deyirəm ki, bu torpaq ciddiyə yetişdirə bilir. Mən bu günlər Leviyyəsi olaraq hər birizə xoş gəldin deyəm. Hər birizə. Məsələn, burada otellərin hamısı sizin ixtiyarınızdadır. Kim qalmaq istəsə, ələsməz, eləməsin. Kim getmək istəsə, ayıq sürücülər xidmətinizdədir. Yəni, bunların hamısını deyirəm ki, rahat-rahat günləri gün keçirilədir. Çox xoş gəlibsiniz, səfa gətiribsiniz. Mənim niyyətim, qəyərim ondan ibarətdir ki, bu 27 Türk dövlətinin bayrağını bura gətirdirməkdə məqsədim ondan ibarətdir ki, burada deyək, Şamaxıdan bir qardaşım var, hər yerdən qardaşlar var, dostlar var. Ancaq Allah imkan versin inşallah, bu Türksülük, duran dövlət, inşallah Belosuvardan qurulsun. Sən ona çalışın. Sağ olun. Teşekkür ederiz. Teranem geçse de bütün cihanı değil, torpağın tek bir mekan alır. Vətəndaşlar, Fazil ilə Şahin bura toya gəlibdilər. Toya gəlməklərinə baxmaya burada futbol oynayırlar. Ha Şahin?
Bura futbol oynamaya gelmişsin, tuvaya gelmişsin. Ha Fazil? Bura tuvaya gelmişsin, ad günüye gelmişsin, yoksa futbol oynamaya gelmişsin. Ha? Bahçeden biraz sonra futbol oynamaya gelmişsin. Ha? Köpeği oğlu. Ay maladis. Ela, ela. Ela. Bakı komandası. Penaltı diye kim durdu ya? Hadi penaltı vur görey. Fazıl kapıda sensen. Fazıl kapıda dur görey. Dur kapıda görüm. Ha. Ha. Şahin sen dur. Ha dur görüm. Fazıl böyle dur da sen kapıda durur. Yok kapıda durur. Ben tutadım da. Ha. Oy, ela. Ali, ala. Getir. Kapsı koymuşlar ben bu yaşımda. Bir yaşında mənim istəyirəki qalib gələr. Ay Murat. Murat, Ali, Fazil, Şahin. Hamısı futbol oynayırlar. Murat, bəsdir də. Ali, nə dərsən? Halal olsun, halal olsun. Bizim kavanda kimdi Kasım mı? Bizim kavanda kimdi? Var burada! Tamam! Ay eşk olsun burada! Murat eşk olsun! Ay sen!